Ordu günü bu il olmasa da, erməni xalqının hər zaman sevinclə qeyd olunan müqəddəs bayramlarındandır. Bunu Ermənistanın ex-prezidenti Serj Sarkisyan deyib. Sarkisyan ölkəsinin 2-ci Qarabağ müharibəsindəki ağır məğlubiyyətini etiraf edib. Hər il bu günü sevinclə qeyd edirdik, amma bu gün əhval-ruhiyyə fərqlidir. Qurbanlara və digər itkilərə görə hamı kədərlənir. Ex-prezident xalqa müraciətində Ermənistanın mövcud hakimiyyətini xəyanətdə ittiham edib. Sənə xəyanət etdilər, arxadan bıçaqlandın, ağır yaralandın və bundan əvvəl son illərdə səni güzəştə getmək və zəiflətmək üçün hər şeyi etdilər. Bugün minlərlə valideyn istismar edilməsindən danışır, amma kimsə ordunun tələyə salındığını bilmir. İşğalçı ölkənin keçmiş lideri Azərbaycanı təhdid etməkdən də çəkinməyib. Xocalı soyqırımının müəriflərindən biri olan və Azərbaycan xalqı qarşısında saysız cinayətlərə əl atmış Cəllad Sarkisyan 2-ci Qarabağ savaşındakı məğlubiyyətin qisasının alınacağını iddia edib. Ermənistan ordusu yenə də yumruğunun gücünü göstərəcək və düşmənə yaxın zamanda biabırçı keçmişini xatırladacaq. Şübhəsiz ki, Sarkisyan biabırçı keçmiş deyəndə 1990-cı illərdə Rus ordusu ilə birlikdə Azərbaycana qarşı həyata keçirdikləri işğalı nəzərdə tutur. O cümlədən törətdikləri Xocalı soyqırımı və digər müharibə cinayətlərini.